İndi biz getməliyik bu şeyləri zadalmalıyıq, bazarlıq saat, nə bilim. Hə. Sənin də səndə vərəq var da, ver onu. Mən tutum siyahını. Nə alacağıq, onları alaq yığaq. Hamısını. Vərəq ruçka ilə müəllimdə olur da. Başqa nə olur ki? Yazaq. İndi sən nə pişirəsi oldun? Sən deyirsən, mən xaşlama eləyəcəm. Hə, bir dənə buğlama. Mən yazım bura ət. Hə, əti yazım. Biraz da kartoşka buraraq ki. Hə, kartoşkamız yazsa. Yaz da, bə. Kartoşkamız yazmır axı. Ət. Kartoşka yazdım. Neçə kilo ət şeyini? Sən əvzə nə qədər edirsən? 3. Kartoşka da da bildim, bə mi? Bəsdir. Hə. Bəsə 4 eləyək. Bəs 3 eləyirik, hələ aş da var axı. Hə. Aş deyiləyəndə polun olur da. Onda düyü də yazım mən. Toyuq deyiləyərəm 2 dənə altına. Qeşək. Döşəmə plov eləyərik. Yanına da ki pomidordan. Hə? Oxu, o düyünün şeylərini də yazdı. Kişmiş, nə bilim. O qara, aş qara ilə olan aş olur. Bu elə bil ki, sadə plov olacaq. Alacam, kişmişdən zətdən alacam ondan. Sarıköy. O sarıköysə də evdə olur da. Zəfəran. O var evdə. Sonra pomidor, xiyar. Pomidor turşusu da evdən qoyacam. Çörək. Vəssalam. Vəssalam. Hə. Qonaqlar da gətirər də əlində bir şey neysə də. Bəlkə hiç gətirmədir. Boş kərəsidir. Cəmatda deyəsən nə zəvqə. Gülay gətirəcək. Gülay əl doludur, Babək də əl doludur, indi nəyəsə ab gələcək. Gülay da şirniyyatsa dalar da. Boynuna qoyarıq. Qoyar, ayıb da xar, baba, boynuna şey qoyarlar canlarda. Alacaq. Gedək də, gedək biraz pul lazımdır xəstəyə görə. Salam mələkim, necəsiz? Qoyun əti var, biraz o qabırğa yerindən, buğlamalıq yerindən. Ani, bu göyəri baxır ki, biraz. Səhərki deyil. Hə, yox, yaxşı. Hə, yox, yox, yaxşı. Hə, şeylə də, bu, belə doğra. Bu nə qədədir? 2 kilodan. 2 kilodan azdır? 2 kilo kaç kilodan da. O tərəzi düz işləyir. Hə, onda biraz doğra bizə, bir 5-6 adamlıq. Qəşək ət da. Hə, adam. Körpədir, yəqənə qəşək doğrayır. İşi bilir. Geçen antrikot kenar diye. Geçen de. Acım acım, çok doğradı. Neçiye verirsen ümrəti? 14 mu? Oo. En baha sen satırsan iyi. Sağ ol, çox sağ ol, sağ ol. Allah kömək eləsin, sağ ol, sağ ol. Salam qardaş. Allah bazar versin. Yox da xiyar var. Pomidor, hara pomidor? Zirə. Haa, bu yaxşı olar. Yemək ola. Dağı var, hər üçün. Zirə pomidoru. Nar neçə yadır? Nar 2 əllə. Göy çəmələdir. Ha? Bu şirindir bax, bu şirindir. Sonra bunu götür. Bu başı belə olan şirin olur. Ha, yiyərik də orada. Onu yemə, başlama yeməyə. O xasiyyəti deyil, bazara getdi, meyvənin yarısını yiyir, sonra alır. Bunu hesablayayım, bəsdir. Evdə yemirəm, daha önce burada yeyib gedirəm ben.
Rövşən, keç içeri tərəziyə bax, gör nə var, nə yox. Burada, buradan durmuşuq, bilmirik axı orada nə var. Ayo, anlatmaz, anlatmaz. Yaxşı qardaş oxşuyur. Düz çəkirsən onu. Ne kadar edin? 14.30. Ne kadar açtın? Daha 30 ne idi? 14 ya elə ya 15 elə. Yes. Sağ ol, çok sağ ol. Allah köməyin olsun.